Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Dünyada nüfuz savaşı hər zaman olub. Özdə nəinki insanlar arasında, hətta bütün canlılar arasında. Biri digərindən üstün olduğunu öz gücü ilə göstərib, özündən zəif olanı üstələyib, boğub, didib, parçalayıb və məhv edib. Nüfuz savaşı bununla da məhdudlaşmayıb. Bu sadaladıqların bu mübarizənin ibtidai formasıdır. Bu savaş əsrlər boyu dominantlıq uğrunda müharibələr və daha nələrə gətirib çıxarmayıb ki. İndi də bu mübarizə daha çox isti müharibələr formasında deyil, soyuq müharibə formasında davam edir. Ölkələr öz nüfuzlarını qoruyub saxlamaq və artırmaq üçün lobbiçilik fəaliyyəti ilə məşğul olurlar. Amma bu sahədə də biz bədnam qonşularımızdan geri qalırıq. Diaspora fəaliyyəti ilə məşğul olmaq, lobbiçilik etmək bizim millətin nümayəndələrinə yad bir xüsusiyyətdir sanki. Nəinki bizim xaricdə olan soydaşlarımız birləşir, hətta üz qarası halında olaylarla gündəmə gəlirlər. Son günlərdə Ukraynada olan qətl hadisəsi beynəlxalq mediada da gündəmə gətirilərək vəziyyətin necə acınacaqlı olduğunu bir daha göstərdi. Nüfuz uğrunda gedən savaşda bizimkilər Azərbaycan adına şərəf gətirən nəsə eləməkdənsə bir-biriləri ilə savaşırlar. Son günlərdə Ukraynada yaşanan qanlı qətl hadisəsi bunun necə biabırçı həddə olduğu və rəqibləri ilə deyil, bir-biri ilə mübarizə apardıqlarını bir daha sərgilədi. Belə ki, Ukraynanın Jitomir şəhərində milliyyətcə azərbaycanlı olan Şirinov Pərvin Allahverdioğlu amansızcasına qətlə yetirilib. Məlumata görə 2 nəfər silahlı şəxs motosiklə Pərvin Şirinovun yaşadığı evin qarşısına gələrək evi atəşə tutublar. Atəş açılan vaxtı Pərvin Şirinov evin həyətində oturubmuş. Killerlər avtomatdan 21 dəfə atəş açıblar. Açılan güllələrdən biri Pərvin Şirinovun başına dəyib. O hadisə yerində keçinib. Qətli törədən 2 nəfər killer Ukrayna polisi tərəfindən Kiyev yaxınlığında saxlanılaraq həbs edilib. Ümumilikdə sözü gedən qətli hadisəsində şübhəli bilinən 6 nəfər saxlanılıb. Onların arasında Rac Qasımovun qardaşı da var. Hazırda onlar hüquq mühafizə orqanları əməkdaşları tərəfindən dindirilirlər. Qətlin sifarişlə törədildiyi və sifarişçinin Ukrayna-Azərbaycanlıları Birləşmiş Diasporunun Jitomir bölgəsinin rəhbəri Rac Qasımov olduğu iddia edilir. Ukrayna polisi sözü gedən qətildə şübhəli bilinən Rac Qasımovun və qardaşının evində axtarış aparıb. Axtarış zamanı onun qardaşının evindən odlu silah-sursat və narkotik vasitələr tapılıb. İlkin ehtimallara görə qətlin törədilməsinə bu ilin aprelində Ukrayna-Azərbaycanlıları Birləşmiş Diasporunun Kiyevdə keçirilmiş qurultayı zamanı Pərvin Şirinovla Rac Qasımov arasında yaşanan mübahisə səbəb olub. Mübahisənin yaranmasının kökü isə Jitomir vilayətindəki Azərbaycan Həmrəyliyi Konqresinin sədri İlqar Məmmədovla Ukrayna-Azərbaycanlıları Birləşmiş Diasporunun sədri Hikmət Cavadov arasında gedən nüfuz və maraq savaşından qaynaqlanır. Belə ki, qətlə yetirilən Pərvin Şirinov Konqres sədri İlqar Məmmədova yaxınlığı ilə tanınırdı. Qətlin sifarişçisi olduğu ehtimal edilən Rac Qasımov isə faktiki olaraq Hikmət Cavadovun sədri olduğu Ukrayna-Azərbaycanlıları Birləşmiş Diasporunun Jitomir bölgəsinin rəhbəridir. Sözü gedən şəxslər aralarında olan mübahisəni bu yaxınlarda Ukraynada Boz Kardinal ləqəbi ilə tanınan Firudin adlı Azərbaycanlıya məxsus Starı Corat restoranında həll etməyə çalışıblar. Qətlin törədilməsində digər səbəb kimi isə Rac Qasımovun 2018-ci ildə Pərvin Şirinovdan $1500 pul alaraq onun Ukraynada qeydiyyata salınmasına köməklik vəd etməsi deyilir. Bu iş alınmayınca Pərvin Şirinov Rac Qasımovdan pulunu geri qaytarmağı tələb edibmiş. Qətlin törədilməsində üçüncü səbəb kimi isə Rac Qasımovla Pərvin Şirinovun Ukraynada mərmər sexi biznesinə görə bir neçə dəfə bir-biri ilə sərt mübahisə etmələri göstərilir. Onu da deyim ki, bu cinayətdə adı hallanan Hikmət Cavadov 2016-cı ildə Azərbaycan diasporunun inkişafındakı xidmətlərinə görə tərəqqi medalı ilə təltif edilib. Cavadov Hikmət Əlifzadoğlu. Məsələnin acınacaqlı tərəfi ondadır ki, diaspor təşkilatlarımız Azərbaycanın və azərbaycanlıların beynəlxalq nüfuzunu yüksəltmək əvəzinə bir-biri ilə savaşmağa, ərazi bölgüsü etməyə, bizneslərini kriminal aləmi məsələyə qoşmaqla bir-birinin əlindən almağa üstünlük verirlər. Məhz bu məsələdə də kənar millətlər yox, öz həmvətənlərimiz bir-birinin qanını tökdülər. Yuxarıda adını qeyd etdiyimiz Hikmət Cavadovun da kriminal dairələrə yaxınlığı iddiaları da səslənməkdədir.
Maraqlısı isə odur ki, diaspor təşkilatlarımızın rəhbərlərinin cinayət aləmlə sıx əlaqəyə girərək bu tip cinayətlərə əl atması iddiaları son zamanlar daha çox alıb. Bəs Azərbaycanın diasporlarla iş üzrə Dövlət Komitəsi hara baxır? Bu axı birbaşa onların səlahiyyətinə aidiyyət olan bir məsələdir. Yəni, onsuz da erməni diasporunun artan nüfuzu önündə Azərbaycanların bir-birini atəş açaraq Azərbaycan diasporunun nüfuzunu aşağı salması kimi böyük bir problem. Biznes və nüfuz uğrunda gedən mübarizədə Azərbaycan maraqları yaddan çıxarılaraq şəxsi mənafi mübarizəsi getməsi hansı tərəfdən baxılsa başa düşülməzdir. Bunun bir adı var, biabırçılıq. Lobbiçilik fəaliyyəti ilə məşğul olan diaspora rəhbərlərinin kriminal aləmlə bağlılığı və nüfuzları üçün həmyerlilərinin qətlini sifariş vermək bu sahənin artıq uçurumun bir addımlığında olmasından xəbər verir. Çünki ortada diaspora rəhbəri postuna təsadüfi gələn ayrı-ayrı şəxslərin, hətta iddiaları əsas götürsək, kriminal aləmlə yaxın olan şəxslərin biznes nüfuzu yox, bütövlükdə Azərbaycanın beynəlxalq nüfuzu məsələsi var. Hələ daha əvvəl bu sahədə ayrı problemlər də var idi. Azərbaycanlı diaspora rəhbəri qızını erməniyə ərə vermişdi. Bu şəxsi həyat baxımından nə qədər adi görünsə də, Azərbaycan milli mədəni dəyərlərinə böyük bir hörmətsizlik idi. Xüsusilə bu, belə bir mövqe tutan şəxsin ailəsində baş verirsə. Bir il bundan əvvəl 2018-ci ilin may ayında Rusiyada fəaliyyət göstərən Azərbaycan Milli Mədəni Muxtariyyətinin Moskva Regional Bölməsinin sədri Ağdadaş Kərimov nəinki bu məsələdə narahatlıq keçirdiyini, hətta bunun normal olduğunu dilə gətirmişdi. Bu məsələyə yenidən qayıdacaq. İndi isə Azərbaycanın Rusiyada nüfuzunun artması sahəsində kifayət qədər səylər göstərən jurnalist Fuad Abbasovun həbsi barədə danışaq. Bir neçə gün əvvəl, mayın 16-sında Rusiyanın hüquq mühafizə orqanları Fuad Abbasovu nümayişkaranə şəkildə həbs edib. Fuad Abbasovun vəkili Elman Paşayev təcridxanada müvəkkili ilə görüşdən sonra məlumat verərək bildirib ki, Fuad Abbasov ona deyib ki, onu mayın 16-sında çox ağır şəkildə qəddarcasına döyüblər. Stat. Küçədə hüquq mühafizə orqanı əməkdaşları onu qəddarcasına döyüb, onlardan ikisi jurnalisti döyüb, biri isə bu hadisəni videoya və fotosunu çəkib. O fotoların internetdə yayılmasının əsas səbəbi isə sifarişçiyə missiyanın yerinə yetirildiyini sübut etmək olub. Adətən sifariş verənlər sübut istəyirlər ki, sifariş hansı formada yerinə yetirilib. Məqsəd o olub ki, sifarişçiyə çatdırsınlar ki, Fuad Abbasovu sındırdıq. Elman Paşayev bildirib ki, döyəndən sonra Fuad Abbasovun qoluna qandal geyindiriblər. Elman Paşayev vəkili fəaliyyəti boyunca belə bir qanunsuzluqla qarşılaşmadığını deyib. Belə ki, administrativ işlər üzrə heç kimin qoluna qandal vurula bilməz. Stat Fuad Abbasova deyilməyib ki, bu addım nəyə görə atılır? Mayın 28-də Fuad Abbasov deportasiya edilməlidir, amma ondan da tez ola bilər. Onu öncə küçədə, daha sonra isə polis idarəsində döyüblər. Məqsəd də olub ki, onu sındırsınlar və bunu yaysınlar. Statın sonu. Demək, 16 mayda səhər ikən Fuad səhər saat 10 radələrində evdən çıxıb aptekə gedərkən naməlum şəxslər tərəfindən mülki formada Fuadı podyezdə başlayıblar döyməyə möhkəm. Və o, oradan vırvılsa onların əlindən və küçəyə çıxırıb ki, polis çağırın. Və bu moment bunlar çıxırlar küçədə bir də başlayırlar bunu döyməyə ki, polis bizik, ki biz özümüz polisik. Və küçədə döyüblər, sonra da onun qoluna naruşniki geyindiriblər. Çox əcaib formada, çünki qollarından naruşnikin izləri var. Çoxlu bədən xəsarəti alıbdır Fuad Abbasov. Elman Paşayevin fikrincə Fuad Abbasovun deportasiyası üçün heç bir əsas səbəb yoxdur. Vəkil həm yerlimizə qarşı törədilən qəddar əməliyyatda Federal Təhlükəsizlik Xidmətinin rolunun olmasına inanmır. Çünki Federal Təhlükəsizlik Xidməti kimisə döyüb əlini qolunu qandalamaz. O bildirib ki, Azərbaycanın Rusiyadakı səfirliyi də hadisə ilə bağlı məlumatlıdır və Azərbaycan rəsmi səviyyədə buna reaksiya verməlidir. Mən indi bugün Ximki Şəhər Məhkəməsində Fuadın postanovleniyasını aldım döyülmək tarixində. Heç vaxt FSB iştirak eləməz. Çünki aynı profesionalı, onlar öz işlərini bilirlər və açıq-açığına oğulları döyüb Fuadı və girib podyezdən də serveri götürüblər ki, çünki hər yerdə kamera var, götürüb serveri götürüblər ki, bu barədə heç nə informasiya, heç yerdə informasiya olmasın. Vəkilin sözlərinə görə Fuad Abbasov sifarişçilərin kimliyi ilə bağlı versiyalarını da ona deyib.
Rusiyada yaşayan həmyerlimiz hesab edir ki, sifarişçi ya erməni lobbisi, ya da Rusiyada yaşayan Azərbaycan Diaspor Təşkilatının rəhbəri Bayaq haqqında bəhs etdiyimiz Ağdadaş Kərimovdur. Bəs bu Ağdadaş Kərimov kimdir? İndi bir qədər ətraflı deyəcəm sizə. Rusiyada fəaliyyət göstərən Azərbaycan Milli Mədəni Muxtariyyətinin Moskva Regional Bölməsinin sədri Ağdadaş Kərimovu gündəmə gətirən onun öz qızını erməni biznesmenə ərə verməsi xəbəri olmuşdu. Ağdadaş Kərimov bu xəbəri təkzib etməyib, əksinə buna normal baxdığını, hətta öz həyat yoldaşının da erməni olduğunu bildirib. Bizim cəmiyyətin üzvləri içində, sonra mənim ətrafımda dost tanışlar üçün də, onlar üçün normal hadisədir. Sizin həyat yoldaşınız Azərbaycanlıdır, milliyyətcə? Azərbaycandandır, milliyyəti erməndir. Azərrosun sabiq prezidenti Hüseyin Sadıqovun sözlərinə görə, Ağdadaş Kərimov anti-Azərbaycan kampaniyasının sifarişli təşkilatçılarındandır. Azərbaycanlılara qarşı arzu olunmaz münasibət bəslədiyinə görə, Hüseyin Sadıqov onu vaxtıkən Azərrosdan qovub. Təsəvvür edin, Azərbaycan diaspora sədrinin həyat yoldaşı və kürəkəni ermənidir. Gerisini siz düşünün. Sonda yenidən onu demək istəyirəm ki, erməniyə qız verməklə postunda qalan diasporamız indi bir addım da qabağa gedərək kriminal aləmlə də sıx təmasa girib. Hə, bir də onu deyim ki, Ukrayna-Azərbaycanlıları Birləşmiş Diasporanın sədri Hikmət Cavadov da yəqin ki, bu biabırçılığı yazan jurnalistlər arasında Azərbaycanlı axtaracaq ki, onu Ukraynadan deport edətdirsin. Deyəsən, bu onda artıq adət halını alır. Belə bir məsəl var. Bizə düşmən lazım deyil, düşmən öz içimizdədir. Nədənsə bu məsəl son dövrlər elə Hikmət Cavadov kimilərinin timsalında tez-tez səslənməyə başlayıb. Ümid edirəm ki, bu biabırçılığa son qoyulacaq.